Salam əziz Şeyx Əmlak izləyicilərimiz. Bu günlər sizə Ayxan qardaşım harda? Maşdağa molun arxasında, bax qəşəng belə ağacın altında. Bax görürsən, çayımızı içirik, sakit bir məhəllədə, paket kupça, geniş həyəti olan, zirzəmisində belə təmir demək olar ki, bilsən nədir? Full. Ayxan. Təsəvvür elə ki, deyiləcək söz tapmıram. Bibi də maşallah olsun. Bax sürəni görürsün necə bərəkətdir Rozulda. Allah bol eləsin rozuların bərəkətləri. Amin. Və oturduq belə yedik, içdik, sakit məhəllədə, inan Allaha, huzur. Nə tapmısan 28-də, gəl də Maşdağıya da. Belə yerdə hansı mahnı yada düşür? Hansı mahnı? Bu yaşıl ağacın altı bizimdir. Ay, Bu yaşıl sağ ol. ağacın altı bizimdir. Dostlar, paket kupça, torpağın da, evin də kupçası var. Qiymət 140 min manat, 155 mindən endirim. Çıxaq indi Gəlin, evimizin sizə için təqdim edək elə. Bu çayı içirəm sizin sağlığınıza. Nuş olsun. Deməli əziz dostlar, keçid alırıq evimizin Bax, içərisinə. Kürsünü görürsüz, maşallah olsun. Qalxırsan bitmək bilmir. Həyətin bir gözəlliyinə bax. And ol Allaha, bunu mən heç nəyə dəyişmərəm. Bax, yaşıllıq gözəl. Evimizin koridorudur. Daxil oluruq evin koridoruna. Bax, genişdir, səliqəlidir. Bax, şəxsi ev istəyənlər üçün, bax, gözəl insanlar, şəxsi evdir də, nə istəyirsən? Nə, gəl də, yəni, bax, gəl al da. Bax, mətbəx geniş, qəşəng, səliqəli. Və nəzərinizə çatdırıram ki, evimizin bəzi əşyaları qalacaq, amma yerdə bəzi əşyalar var ki, razılaşma əsasında qalacaq. Və sizə zalımızı göstərirəm. Bax, bura bizim zalımızdır. Genişdir, səliqəlidir. Bax, belə pis çıxmasın, işıqlıdır, remonta ehtiyacı yoxdur, paket kupçadır, kombi sistemidir, laminatdır. Hər bir şey zövqlə işlənib, həqiqətən də kişinin oğlu, kişi kimi pul qoyubdur. Gedək indi sizə yataq otaqlarını göstərək. Bura bizim detisk otaqdır, uşaq otağımızdır. Bax, belə səliqəli, sərri səliqəli Sərli səliqəli. detisk otağı, uşaq otağı və sizə yataq otaqlarını göstərirəm. Evimiz 3 yataq otağı bir zaldan ibarətdir. Yəni 4 otaqdır. Bura bizim böyük otağımızdır. Qəşəng, səliqəli, geniş. İkinci yataq otağımızdır. Sizə üçüncü yataq otağını göstərirəm. Bura isə bizim bax böyük, qəşəng, səliqəli üçüncü yataq otağımızdır və nəzərinizə çatdırıram ki, gözəl insanlar 155 min manatdan düşübdür 140 min manata. Maşdağa molun arxasında məsafə çox yaxındır yola. Qardaş, şəhərin o istisində, səsində, küyündə nə var? Gəlirsən qəşəng, alırsan, qardaş, bu gözəl evimizə sahib olursan, 140 min manat deyir. Bax, burada bizim sanitar qovşaqda maşallah olsun, genişliyi səliqəlidir. Vallah bu evdən bildiyin gül yağır. Dostlar, 140 min manat gəldin, götürdün, Allah xeyir Apardın. versin. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub dostlar. Belə də ki 070 deyirəm 070 680 40 40 zəng eləyirsən birbaşa özüm qarşılayacağam. Bəli. Sağ.